Aradaviya firmasının rəhbəri Kəbirə Məmmədovadan şikayətlərin ardarası kəsilmir. Belə ki, Kəbirə Məmmədova 2007-ci ilin dekabr ayında vətəndaş Elkin Dadaşovdan Binə Ticarət Mərkəzində ona ambar verilməsi ilə bağlı ondan külli miqdarda 27 min manat pul almış, lakin bugünə qədər nə ambarı, nə də vətəndaşın halal pulunu qaytarmamışdır. Vətəndaş bununla bağlı aidiyyatı təşkilatlara müraciət etsə də nəticəsi olmamışdır. Çarəsiz qalan Elkin Dadaşov televiziyamıza üstüb. Şikayətçi ona köməklik göstərməyimizi xahiş edərək bildirir ki, bir neçə dəfə Kəbirə Məmmədovanın qəbulunda olmuş, Kəbirə Məmmədova əvvəlcə ona pulun qaytarılmasına söz versə də, sonradan pulun qaytarılmaqdan imtina etmişdir. Qeyd edirik ki, külli miqdarda pulu əlindən alınan Elkin Dadaşov bu siyahada tək deyil. Məsələ ilə bağlı qarşı tərəf mövqeyini bildirə bilər, mövzunu diqqətdə saxlayacaq.